Q6'lerimize teşekkürümüzü bildirdik. Burada yerleşen tamaşaçılarımıza teşekkürümüzü bildirdik. Ve olduğu kimi izleyenler, akşamınız xeyirli olsun. Bugün de yine de sizin isteğinizle evlerinize qonaq gelmişik. Gülyaz Məmmədova Damlanın cavabını verdi. Ne vaxt gəlib bizə müraciət elədi? Bayağı mahnıların efirlərdə səslənməsini qəbul eləmirəm. Bu məsələyə Niyamettin Musayevin fikri necə oldu? Əlbəttə o nəğmələr sıradan çıxacaq. Zaur Nəbioğlunun təqdimatında siz olduğu kimi verilişinə gözlərinizi doğrudan da gözü kimi yoxlayan, gözü kimi baxan, gözü kimi qayğısına qalan Gülşən Dikmənin sponsorluğu ilə baxırsınız. Gülşən Dikmənə təşəkkürümüzü bildiririk. Olduğu kimi verilişinin izləyicilərinin xüsusi olaraq müraciət edən ilk 10 nəfərə mirvari suyu əməliyyatı 500 manat olacaq. Bu fürsətdən yararlanmaq üçün tələsin. Bütün şəhid ailə üzvlərinə bizim tərəfimizdən göstərilən müalicələr və müayinələr 150 endirimindir. Ayda bir dəfə mən şəxsən müraciət edən bir şəhid ailə üzvünün müayinəsini və müalicəsini öz üzərimə götürürəm. Verilişimizin növbəti sponsoru avtomobillərin, sürücülərin hər zaman qayğısına qalan Monza yağlardır. Monza yağlarına təşəkkürümüzü bildiririk. Alman brendidir Monza yağları. Biz texnika haqqında danışmaq istəyirik. Bax, gördüyünüz kimi burada Monza yağlarında texnika üçün nəzərdə tutulmuş istər 20 litrliklər, istərsə də böyük çəlləklər vardır ki, o yağlardan istifadə etmək lazımdır. Bunlara aiddir qidravlik yağları, bunlara aiddir eyni zamanda mühərlik yağları. Ona görə də biz sizi dəvət edirik ki, həqiqətən sizin bir inşaatınız, həqiqətən sizin bir o kimi avtomobilləriniz vardırsa, biz birbaşa onların yağlarını təhsil edə bilərik, mütəxəssislərimizin birbaşa həmin avtomobillərə uyğun olaraq yağlarının seçilməsi və sizə təqdim olunması həyata keçiriləcəkdir. Verilişimizin növbəti sponsoru Nargin Construction-dır. Orada Türk, Azərbaycan və Fransız dizaynerləri var ki, nələr edirlər, onu gəlin izləyək. Nargin Construction tikinti sektorunda sizə hər dəfə öz yeni layihələrini təqdim etməklə təmir tikinti sahəsində ön sıralarda olduğunu bir daha sübut edir. Peşəkar dizayn qrupu Nargin Design Group Türk, Azərbaycan və İtalyan dizaynerlərindən ibarət komandadır ki, yaradıcı, yenilikçi, qeyri-adi müştəri istəklərini qısa bir müddət ərzində həyata keçirir. Evinizin dizaynı sizin iştirakınızla da mümkündür. Biz sizin üçün bir yol, bir neçə dizayn layihəsi təqdim edirik ki, sizin daha çox seçim imkanınız olsun. Bəli, artıq vaxtı, qonaqlarımızı dəvət etməyin vaxtıdır. Onu siz yenə də bizdən istədiniz. O sənətkarımızı dəfələrlə çağırın, söylədiniz. Nə yalan söyləyim, biz də dəfələrlə çağırdıq, amma bugün imkan tapdı verilişimizə qonaq gəlmək üçün. Dünya sənin, dünya mənim, dünya heç kimin oxumaqla Azərbaycan xalqının dünyalar qədər sevgisini qazanan Respublikamızın xalq artisti Niyaməddin müəllim Musayev gəlir. Thank you.
çıxdı. Xalqımızın sənətkarı. Niyamətli Musayev, xoş gördük sizi. Sağ olun. İnanın, tam səmimi söyləyirəm. Mənim üçün şərəfdir ki, sizin kimi sənətkarla bərabər bir verilişdəyəm. Əvvələcə, çox sağ olun, təşəkkür edirəm ki, məni dəvət eləmişsiniz bu verilişə. Şərəfdir bizim üçün. Çox sağ olun. Mən izləyirəm bu verilişi. Az müddətdə olsa çox reyting kazanmış, gözəl bir formatda, gözəl bir baxımlı bir verilişdir. Var olasın, çox sağ olun. Mən əminəm ki, bu verilişimiz daha çox baxılacaq. Çünki ən çox bizə yazdılar ki, biz dünya sənin, dünya mənim, dünya heç kimindir. O mahnını eşitmək istəyirik, canlı görmək istəyirik Niyamədin müəllimi. Biz də xahiş etdik ki, məhz o mahnı ilə gəlsin. Niyamədin müəllim, çox sağ olun. Təşəkkürümüzü bildiririk, var olasın. Dünya yaxşı insanlarındır. Dünya yaxşı insanlarındır. Dünya özündən sonra iz qoyub gedən insanlarındır. Dünya həyatda ki, nə qədər yaşayırsan, necə varsansa, xeyrqaq bir adamsasın. Hər kəs oxuya bilər, hər kəs sevilə bilər. Amma hər kəs Azərbaycan xalqının dünya qədər sevgisini qazana bilməz. Var olasınız. Hər zaman doğrudan da biz deyirik ki, səhnədə olasınız. Hər zaman sizi görək, hər zaman sizin yanınızda olaq. Çünki doğrudan dünya qədər sevilirsiniz. Var olasınız, gəlsiniz. Buradakı oturan tamaşaçıları da hansı ki, salamlayıram, bir stimul verirlər, sağ olsunlar. Hər birisi, eşq olsun. Var olasınız. Niyamədin müəllim, sizi dəvət edək bura, başda eləşin eləsiniz. Biz gözəl bağ zahir, görsən nə gözəl, milli, musiqiçilərimizi salamlayıram mən. Çox gözəl. Var olasınız, çox sağ olun. Azərbaycanın milli estradasının banisi. Niyamədin müəllim, bugünləri Azərbaycan estradası nə vəziyyətdədir? Zahir. Çox suallar olur, çox giley güzarlar olur. Sizin haqqınız var ya bu haqda danışmaq? Bəli, mənim əlbəttə mənim haqqım var danışmağa. Çox insanlar izləmirlər. Mən bir musiqiçi kimi, mən müsahibəm də buna həməşə deymişəm və deyəcəm də. Çünki mən belə görürəm. Mən qulaq asan radio, televiziya, nə qədər gözəl, müasir gözəl, xalq ruhunda olan çeşinlər, nəğmələr var. Gözəl aranjmanlar var, gözəl gənc müğənnilər var. Bu həqiqətdir. Qabaqlarda bu azlıq təşkil edirdi. İndi isə daha çoxdur. Niyamədin müəllim, bəs bugün bu qədər ifaçılar olduğu bir zamanda, olduğu bir vaxtda ən çox kimi dinləyir? Mən bütün ifaçıları dinləyirəm. Ən bəyəndiyiniz bəs? Amısın, istəyir bütün janrlarda, istəyir simfonik olsun, istəyir tutaq ki, vakal olsun, istər muğam olsun, istər qalmanları. Hər, hamısı mən dinləyirəm. Ona görə də dinləyirəm ki, yəni ki, götür-qoy eləyirəm ki, yəni bu sənətçi bu sənəti ilə başa vura biləcəkmi? Bəli. Vura bilənlər çoxdur, yoxsa? Var, çox. Var. Var, çox. Daha çox üzərinlərində işləməzdilər. İstər instrumental sahədə, istər ifaçlı sahədə. Var, bunu göz yummaq olmaz. Mən həqiqətən deyirəm. Mən təşəkkür edirəm ki, o gənclər yetişir. Var. Mən alqışlayıram sizin bu fikirlərinizi. Belə danışmaq lazımdır. Hər zaman gənclər qınıyırlar ki, böyüklər bizi çox tənqid edirlər. Amma bu günlər, bax, xalqın sənətkarı, xalqın sevdiyi sənətkar gəncləri qınamadı. Əksinə dəstək çıxdı. Onlara tərəf çıxdı. Bu da sizin üçün böyük bir dəstəkdir. Doğrudan da Azərbaycanın milli estradasının banisidir Niyamədin müəllim və sizin ünvanınıza gözəl sözlər söylədi. Niyamədin müəllim, izninizlə növbəti qonağımızı dəvət edək. Çox gözəl. Respublikamızın xalq artisti. Alqışlarla Gülyaz xanım Məmmədovanı dəvət edirik. Buyursun.
Respublikamızın xalq artisti Gülyaz xanım Məmmədova, xoş gördük sizi. Gəlin bura, gəlin bura. Gəlin bura. Necəsiz? Biz yaxşıyıq. Siz bizi indi burada əyləşən tamaşaçıları, bizi izləyən tamaşaçıları salamlasanız daha yaxşı olacaqlar. Elə deyilmə? Bəli. Salamlayıram. Çox-çox bilirsiniz ki, necə sevirəm həm sizin gözəl qəlbinizi, gözəl xasiyyətinizi, özünüzü və bütün tamaşaçılarımızı da ürəkdən can sağlığı arzulayıram. Gözəl-gözəl belə verilişləri baxsınlar, sevinsinlər hər zaman. Gözəl sənətkarımız Niyaməddin müəllim, yenə də sizinlə bir arada olmaq mənə böyük şərəfdir. Çox sevindim, çox var olasınız. Gülyaz xanım, bugünləri ümumiyyətlə efirdə, radiolarda səslənən mahnılardan danışmaq istəyirik. Bəyənirmi? Gözəl, gözəl. Bəyənirsinizmi? Bəyəndiklərim də var, bəyənmədiklərim də var. Aha! Gülyaz xanımla bugün söhbətimiz daha maraqlı olacaq. Bu bəyənmədiklərinizdə nəyi bəyənmirsiniz? Elə mahnılar var ki, bəzən kopya deyək, nə deyək, ona nə deyirlər? Eynisi. Eynisi, belə deyək də. Oğurluq mal kimi. Oğurluq mal kimi. Bunları qəbul eləmirəm. Sonra bayağı mahnıların efirlərdə səslənməsini qəbul eləmirəm. Sevmirəm. Toy mahnılarının efirdə. Olar, niyə ki, oynaq şəm mahnılar var, oxumaq olar. Amma elə mahnı var ki, onu efirə heç çıxarmaq düzgün. Zövqləri körləyir. Zövqləri körləyir. Yəni, buyurun. Siz gözəl vırqlayırsınız, deyirsiniz. Əlbəttə, zövqlər müxtəlifdir. Ona görə efirdə olan gedən o nəğmələr müxtəlif zövqlər adamlar üçündür. Heç kəs tez-gec məcbur eləmək ki, sən bunu qabul eləməlisən. Yox, yox, əlbəttə ki. İstər bəstəkar mahnısı olsun, istər xal mahnısı olsun, istər o bəsit dediyimiz nəğmə olsun. O bəsidlər... Bəsidə də qulaq asan biri var. Ona da var. Hamısına qulaq asıram. Yəni, hamısına qulaq asırlar. Amma demək olmaz ki, bu pisdir, bu yaxşı. Əlbəttə ki, sənət baxımından, biz sənət adamı kimi... Tarixdə qalacaq nəğmələrdən danışırıqsa, həbət o nəğmələr sıradan çıxacaq. Bəli. Əsli sənət nəğmələri tarixdə qalacaq. Yəni, bir, Niyaməddin müəllim, bax, dünya sənin, dünya mənim neçənci ildə ifa olunub? 87-də, 86-da yazılıb, 87-də. 87-də. Kölgəm qədər 78-ci ildə yazılıb. 30. Röya 78-ci ildə yazılıb. Yəni, 33 ildə, 34 ildə. 40 ildə. Yox, heç şey, dünya sənin, dünya mənim. Yadda ki, kölgəm qədər 40 ildə. Ölgəm qədər 40 idi. 40 il keçməsinə... Sağ olun, yaşından çox olacaq. Əlbəttə ki, mənim 30 yaşımda... Sən heç proyekti yox. Yox idi, ya. Yəni, 87-də səslənən mahnını bugün hər kəs, uşaqdan böyə, A-dan Z-yə, hər kəs bilir. Belə mahnılar kimi olmayacaq indi əksər mahnılar. Ona söz yox ki, ona görə də onlar sıradan çıxır. Amma çalışırlar, yaradırlar. Valla bizim Milli Konservatoriyada... Buyurun, buyurun. Bizim bəli, təcrübəli, doğrudan da elə gənc bəstəkarlarımız var ki, təhsil almış. Bəli. Bəli, Milli Konservatoriyada, İncəsənət Universitetində, yəni İncəsənətə aid olan sahələrdə yaradırlar, yazırlar və istəyirlər təqdim eləsinlər. Və zövqdən danışdıq. Elə istəyirsən ki, onu da tamaşaçıya çatdırmağı bacarasan, tamaşaçı onu sevsin. Çünki müasirlik başqa cür inkişaf eləyir bu dəqiqə. Gənclər estradiya meyillidir. Bu yaxınlarda mənim elə həmkarım Xəzər televiziyasında sevilən aparıcı Ayzaur, Zaur Kemal yeni verilişi başlayıb, Ayzaur. Orada baxdım o verilişə. Və Damla söylədi ki, hər kəs məni qınadı, amma heç kim mənə söyləmədi ki, bu cür oxu. Hər kəs söylüyür ki, düzgün oxumur. Amma bir adam, bir sənətkar əksinə gəlib mənə desə ki, belə yox, belə oxu, mən onun söylədiyini nəzərə alaram, ona bir ən azından onun məsləhətini dinləyərəm, icəhd edərəm buna. Mən misal üçün... Çox düzgün söylədi. Məsələn, mən oxuduğum səni unutmaqdan ötürü... Bəli. O ifa eləyib, öz ilk prezentasiyası mən eləmişəm, Damlanım. O ancaq bunu rock oxuyub. Bəli, fərqli oxuyub. Fərqli oxuyub. Özdə ki, o hissər ki var, mahnının müəyyən hissəsi var, nəqarət hissəsi, onun fəlsəfəsini açıb orada. Düzdür. Başlayın, yalara meyl edirəm. Bu yeri çox belə gözəl ifa eləyib. Amma Kant biraz dəyişib.
Mən ona dedim ki, bəs yaxşı, sən oxuyursan bu nəğmələri, indi niyə az oxuyursan, efirdə oxumursan? Bəli. Dedi Nəhməti müəllim, mən orada şəhri yazırlar ki, sən bu mahnını körramsan, bu mahnını yaxşı oxumamsan. Deyirəm, yox, sən yaxşı oxumursan. Sən özünə məxsus oxumusan. Sən bunu bambaşqa formada oxumusan. Yəni... Amma bir kant yerində qalsaydı, biraz yaxşı olardı. O da aranjman şəkildir də. Bəli, aranjmanda edirlər. Amma mən bu indi misal Damladan çəkmirəm. Damlanın necə oxuması haqqında danışmaq fikrim də yoxdur. Sadəcə olaraq Damla bütün qınanılan müğənnilərin adından danışdı. Düz deyir, yəni bizə yol göstər. Deyir, hamı qınır, amma biri mənə demir ki, ala bu mahnını oxu. Amma bir dənə də sual verim də indi bizim gənclər. Hə, gənclər. Dedilər ki, bizə deyən olmadı. Nə vaxt gəlib soruşdular? Nə vaxt gəlib bizə müraciət elədilər. Səhv deyirəm, valla. Gəlib kömək istəsələr, təbii ki, bütün hazırsınız. Hamısı sevə-sevə köməklər. Yürüz-yürüz, Günas xanım, müğənninin 3 devri olur. Aha. Bədi öz fəaliyyət devridir. Biri yamsılama devridir. Düz deyir, bəli. Biri də yamsılamadan çıxırsa, özün tapa bilirsə, bir də o üçüncü devridir. O artıq sənətkar olur. Artıq sənət olur. Bəli, o sənət. Bu gənclərə də biz deyək ki, oxuya bilmir belə filan, onlar ruhun qıraq, onları... Yəni, bu da düzdür. Qərblərin qırmaq olmaz. Bəli, bəli. Gülyas xanım çox gözəl bir fikir bildirdi. Deyir ki, bildi ki, orada qalmışam. Dedi ki, hər bir müqəmmi kimisə yamsılıyır. Yamsılıyır, bəli. Mən bax, gənc tələb olanda Rübabi xanım kimi oxumağa çalışırdım. Mərhum Allah qəni-qəni rəhmət eləsin, Nəzakət Məmmədova. Neçə dəfə Zeynəb xanım yamsılamışıq, sonra ifasını hamısını danışdı, yəkdə etiraf eləyək. Şövkət xanımı, Tüşazdan xanım, İsmail xanım. Bu etirafa görə alqışdıram ben sizi. Vallaha. Sonra özümüzü tapmışıq. Gəlif təhsil alanda o, muğam ustadım Nəriman Əliyev, Kamil Vəzirov bizə özümüz olmağı öyrətdilər ki, özünüz kimi oxuyun, yeni boğazlar, yeni nəfəslər gətirərək bax, özümüz olduq. Çox gözəl vurğuladım, mən getdim təhsil aldım. Gəlib hansısa sənətkar, hansısa ustad sizə deməməlidir ki, qızım gəl belə oxuya, oğlum gəl belə oxu. Mən onu sən dedim, gedib müraciət etməlisən. Müraciət etməlidirlər, kömək istəməlidirlər. İfa etmək istəyirsinizsə, gəlin Niyamətli müəllimə söyləyin ki, Niyamətli müəllim, mən bunu oxumaq istəyirəm. Mənə məsləhətiniz, birazdan bir ifaçı gələcək, o burada canlı ifa edirdi. Niyamətli müəllim yaxınlaşdı, ona bir söz dedi. Çox gözəl məsləhətlər bildi həmin xanıma, həmin bəy ifaçısına. Uşağın gəncin, ürəyindən heç vaxt yadından çıxmayacaq. Bəli. Vallaha çıxmayacaq. Eyni cümlədən Gülyas xanıma. Gəlin yaxınlaşın, məsləhətinizi alın. Əgər olar ki, inanmıram, amma ola bilər başqası da. Məsləhət aldığınız zaman sizə yox söyləsələr, gəlin söyləyin. Valla tam səmimi söyləyirəm, olduğu kimi efirdə söyləyəcəm. Elə bir mən... sizin adı çox gözəldir. Bəli. Olduğu kimi. Bəli, olduğu kimi. İcazənizlə növbəti qonağımızı dəvət edək. Alqışlarınızla Alma xanım Əhmədli gəlir. Buyurdu başlar Dilim adamışı dudağı kuştan Kendinden düşen cümle Şi gözümüz Değer aşkını küme Oh,
tutup kapkana dayan kıldım fenamış alemi ben tane Teşekkür ederim. Bu anda söylemek isterim ki siz olduğu kimi verilişine, gözlerinize gözü kimi bakan Gülşen Dikmen'in sponsorluğuyla bakırsınız. Gülşen Hanım, çok sağ olun. Bizim adımızdan size müracaat edirlər ve siz de onlara endirim edirsiniz. Ve onu da söyleyeyim ki, bütün şehit ailelerinin üzüvlerine 50% endirim var. Ayda bir şehit ailesinin ise bütün muayenesi, müalicəsi her birini Gülşen Hanım öz üzerine götürür. Buna göre Gülşen Hanım size teşekkürümüzü bildiririk. Var olasınız. Eyneklerden 100% azad olmağa zamanet veririm. Bəli. Bunu istənilən refraksiya qüsurunda hayata geçirmek mümkündür. Mənfi nömrələr, müsbət eynək nömrələri, astigmat eynək nömrələri, astigmatın istənilən növündə tətbiq edərək şəxsi tam eynəkdən azad etmək mümkündür və təbii ki, bütün həyatı boyunca. Həyata keçirdiyimiz əməliyyatlar sadəcə eynəkdən azad olmaqla sınırlı deyil. Mirvari suyu, glaukoma ilə bağlı, yəni qara su el arasında deyilir, əməliyyatlarını uğurla həyata keçiririk,
Kəf gözlük əməliyyatlarını, qapaq düşüklükləri, yaş kanalı tıxanıqlıqları əməliyyatlarını həyata keçiririk. Blefara plastika, yəni kosmetik olaraq qapaqda olan defektlərin düzəldilməsi kimi əməliyyatları həyata keçiririk. Yəni, işlərimiz çox daha geniş sahəni əhatə edir. Verilişimizin növbəti sponsoru Monza yağlarıdır. Həm avtomobilləri, həm də sürücüləri nəzərə alaraq Almaniyadan gətirmişik. Alman brendi olan Monza yağlarıdır. Artıq mən gətirmişik deyəndə öz adımızdan danışıram. Çünki mən də Monza yağlarının o gözəl ailənin, peşəkar ailənin bir üzvünə çevrilmişəm. Onu da söyləyim ki, bu yaxınlarda mən öz avtomobilimlə bərabər getdim Monza yağlarının servisinə. Orada öz maşınımın, avtomobilimin yağını yoxlatdırdım. Söylədilər ki, qardaş, sən yağdan istifadə etməmişsən. Böyle mazut kimi bir şeydi. Ondan sonra bunu mənə göstərdilər. Hətta ustasından xahiş etdim ki, bütün hər kəs ora müraciət edəndə heç bir təmənna etmədən hər kəs öz istifadə etdiyi yağları orada yoxlaya bilər. Monza yağlarından bir fərqini görərlər. Monza yağlarına təşəkkürümüzü bildiririk. Alıcıların diqqətinə çatdırmaq istəyirik ki, telefonunuzun iştirak koduna girməklə İştirak kod hissəsinə girməklə Grey koduna, Grey kod şöbəsində deməli Monza yağının altındakı Grey koduna yaxınlaşdıraraq bax beləncinə bax internet səhifəniz açılacaqdır. Bu da web saytına girməklə dünya brendi olan Monza'nın birbaşa saytına girmiş olacaqsınız. Burada sizə maraqlı olan bütün məlumatları zavod öz saytında yerləşdirib. Verilişimizin növbəti sponsoru Nargin Construction-dır. Onlardan nə qədər danışsam, inanın ki, azdır. Çünki Azərbaycan, Türk və Fransız dizaynerləri sizə bir yox, bir neçə dizayn təklif edir. Siz də ürəyinizcə olanı seçirsiniz. Təşəkkürlər Nargin Construction. Öncəliklə, Nargin İnşaat ailəsi olaraq tüm izləyicilərimizi salamlayırız. Nargin İnşaat Azərbaycan və xaricdə mənzil, bağ evləri, diğer obyektlerin tamir tikintisi ile tanınır. Şirketimizde faaliyet gösteren Nargin Design Group, müşterilerimizin istek ve arzularını profesyonel şekilde yerine getirirler. Nargin Design Group'un diğer şirketlerden esas farkı odur ki, size bir yok bir neçe dizayn lahiyesi teklif olunur. Bu da size daha çok seçim imkanı yaradır. Menzil, bağ evleri ve diğer obyektlerin tamir tikinti ve dizaynını Nargin İnşaat şirketimize itibar edebilirsiniz. Hoş gördük sizi. Mikrofonu götürün, böyle. Hoş gördük. Mən salamlayıram sizi. Yaşan, değerli sənətkarlarımızı salamlayıram. Nə xoş ki, bugün bir yerdəyik. Mənim üçün həqiqətən şərəfdir. Burada doğrudan olmaq mənim üçün də şərəfdir. Görün, sizin kimi həm siz də ifaçısınız. Buradan da sizin atanızı, Vüqar Əhmədi salamlayırıq. Çox hörmət etdiyim insandır. Özünə, sənətinə, şəxsiyyətinə hörmət etdiyim insandır. Efir vasitəsilə də salamlayıram. Alma xanım artıq muğam müsabiqəsində bir daha sübut elədi ki, mənəm də, oxuyuram da. Varam. Damarımda var, da bu qanımda var. Qanımda var, bəli. Yox, çox gözəl, məlahətli səsi var. O göz açdığı, dünyaya gəldiyi, o ailə həməşə musiqi ilə bağlı olub. Bəli. Poeziya ilə bağlı olub. Vüqar müəllim, bir daha salamlayırıq, salamlarımızı göndəririk. Niyamətli müəllim, sizdən bir daha mənə istəyirik, elə deyilmi? Səni unutmadım, təşəkkür. Sözləri xalqımızın gözəl şairi Cabir Noruz aiddir, musiqisi mənə aiddir. Buyurun. Gəlsin mahnımız. Şeytandan ümidim var, ip
iblisə xitab edirəm Ürəyimin al qanını döndərib şərab edirəm Başıma çəkib içirəm Səni unutmadan ötürü Arzumu kəsib içirəm Səni unutmadan ötürü
Əmin olun ki, siz kimi də unutsanız, Azərbaycan xalqı heç bir zaman sizi unutmayacaq. Çox sağ olun. Vallahi buna əmin olun. Sağ sizi olun. Biz çox sevirik. Hər zaman da sevəcəyik. Sağ olun, var olun. Amma indi icazənizlə növbəti ifasını dəvət edin. O, muğam müsabiqəsinin qalibidir. O, doğrudan da ifası ilə, özünü aparmağı ilə, danışığı ilə seçilən ifaçıdır. Biraz bundan öncə biz Gülyaz xanımla danışırdıq. Mən muğama çox dəyər verən birisiyəm. Çünki bizim xəmirimiz muğamla yoğrulub. Maşallah olsun, vallahi. Sağ olun. Çox alqışlayıram sizi, bu verilişinizi, sizin qəlbinizi. Doğrudan o qədər canınızda sevgi var bizim milli musiqimizə. Milli musiqimizi sevməyən milli insan heç bir zaman xalqını sevə bilməz. Halal olsun. Vallahi. Azərbaycanlı ola bilməz. Düzdür. Yəni, valla ola bilməz. Gəlin, növbəti qonağımızı dəvət edək. Muğam müsabiqəsinin qalibi Məmməd Nəcəfov gəlir. Alqışlarınızdan qarşılayaq. Gecə gəldi çəmən içrən
bülbül gördü dəxi düşdü fəğanə Pənşəmbə günü yarə dedim pəndim eşitgin Boş etmə bu razı dilimi yaxşı yaman ay balam Adinə günü gördü cəmalını nəsimi Adinə günü gördü cəmalını nəsimi Öpdü ləbi şəkərini ol Qana qana ay əmman ey ay canım ey Sevrəm mən səni canan gülürəm ə qədərim Desem ki, aydır qızarar üzün həyadan sənə mən Bəşər deyərsəm, utanam gərək xudadan Mələk ad verərdim ancaq hanı onda bu gözəllik Sənə xas olub gözəllik gözəlim əzəl binadan Tutaraq səni nəsimi iki aləmi unutdu Tutaraq səni nəsimi iki aləmi unutdu Tapar əmzi həqqi bir kəs Çəkər əl fənə bəqada Eyəzim Eşkin bahar çalıb əlində çiçək Pəncərəndən mənə baxdın çəkildin Eşkin bahar çalıb əlində çiçək Pəncərəndən mənə baxdın çəkildin Göründü bir an Budur mu vəfa Sevgili cana baxdın çəkildin Aydın sən mənə baxdın çəkildin Canımı da yaxdın çəkildin Eşkin göyündə mən ürəyimdə Eşkin göyündə mən ürəyimdə Bir şimşək kimi baxdın çəkildin Pəncərəmlə mənə baxdın çəkildin Canımı da yaxdın çəkildin Göründü bir an Budur mu vəfa Sevgili cana baxdın
yaxdın çəkildin, canımı ona yaxdın çəkildin, ay göz sən mənə baxdın çəkildin, göründü bir an budur bu vəfa, ay göz sən mənə baxdın çəkildin, canımı ona yaxdın çəkildin, ay göz sən mənə baxdın çəkildin. Təşəkkürlər, çox sağ olun. Buyurun, əyləşin. Xoş gördük sizi. Anı, biz də sizi xoş gördük. Bu gözəl verilişinizi də təbrik edirik. Gözəl verilişdir, baxırıq. Təşəkkürlər, çox sağ olun. Onu da söyləyim ki, siz olduğu kimi verilişinə məhz Gülşən Dikmənin sponsorluğu ilə baxırsınız. Gülşən Dikmənə təşəkkürümüzü bildiririk. Eynəkdən ömürlük 100% zəmanətlə azad olmaq üçün hər iki göz üçün qiymət çox qısa müddət üçün 880 manatdır. Keratokonus müalicəsini həyata keçiririk eyni zamanda. Keratokonus hal-hazırda ilkin mərhələlərdə müəyyən olunduğu zaman müalicəsi çox rahatlıqla həyata keçirilə bilən və şəxsə çox yüksək görmə faizi vəd edə bildiyimiz bir xəstəlikdir və müalicəsi çox effektivdir. Gec mərhələlərdə təəssüf ki, pasiyentlərə yüksək görmə faizi vermək mümkün olmur. Buna görə də eynək nömrəsi testi dəyişən şəxslərin daimi şəkildə göz həkimi müayinəsindən keçməkləri məsləhətdir. Növbəti verilişimizin sponsoru Alman brendi olan, keyfiyyətin əsil adı olan Monza yağlarıdır. Təşəkkürümüzü bildiririk Monza yağlarına. Əziz sürücülər, bizim sizə təklifimiz bundan ibarətdir ki, heç bir ücret ödəmədən sizi Monza servisə dəvət edirik. Burada sizin istifadə etdiyiniz, etməkdə olduğunuz yağla Monza yağın fərqini əyanı şəkildə sizə göstərəcəyik. Əziz sürücülər, yaxınlaşın bizim servislərə. Biz sizə avtomobilinizə hansı özül yağdan istifadə etməyinizi sizə izah edək və mən sizi əmin edirəm ki, siz bunun üçün heç bir ödəniş etməyəcəksiniz. Növbəti sponsorumuz Nargin Construction-dır. Mən də istəyərəm ki, evim olsun, yeni bir evim dizaynını yalnız və yalnız Nargin Construction-da edək. Nargin Construction, səndən yoxdur. Layihələr, fotoreal, vizual görüntülər və standartlara uyğun işçi planları hazırlanır. Layihə icrasının hər bir mərhələsinə xüsusi nəzarət olunur. Və bu gözəl geyimimə görə, məni efirdə daha da yaraşıqlı göstərdiyinə görə Kinet Ticarət Mərkəzində yerləşən Bagoza Milano'ya təşəkkürümüzü bildiririk. Ruslan, çox sağ ol, məhz sən zövqünlə geyinmişəm bugün də. Təşəkkürlər Bagoza Milano. Bagoza Milano. Möhtəşəmdir buranın geyimləri. İnanın, necə veriliş gəlir, gedir, bilmirəm. Sənətkarlarla, əsl sənəti olan insanlarla verilişin də oradan harada gəldiyini, harada bitdiyini hiss eləmirəm. Amma verilişimizin mən bildiyim qədər sonuna çox az qalıb. Amma Gülyaz xanım, sizdən bir ifa mütləq alacaq, elə deyilmi? Eşitmək istəyirik. Thank you.
yetişen de gel bize. Elçilerim onca gelen, gül destesi gonca gelen, ellerinde sonça gelen. Tut yetişen de gel bize. Ellerinde sonça gelen. Tut yetişen de gel bize. Ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sedefli telli sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sedefli telli sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Yetişen de gel bize, güzeller ürpey kokuyor. Tut yetişen de gel bize, ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sedefli telli sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Tut yetişen de gel bize, damağında tut tadı var. Tut yetişen de gel bize, ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sedefli telli sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Kızıl gülden al gülabı, dervandı tutun doşabı. Yetişen de gel bize, nazil etsin sevabı. Tut yetişen de gel bize, ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sedefli telli sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sedefli telli sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Ne payızda ne yazda gel bize. Tut yetişen de gel bize, gel bize. Sedefli telli sazla gel, sazla gel. Tut yetişen de gel bize, gel bize. Artık aziz qonaqlar, verilişimizin sonudur. Çox təəssüf sonudur. Yəni, az hallarda mən bu qədər təəssüf edirəm. Niyə? Çünki doymaq olmur ifalarınıza, doymaq olmur söhbətlərinizə. Başda Niyaməddin müəllim, siz olmaqla təşəkkürümüzü bildiririk. Çox sağ olun.
Gülyaz xanım, o danışmaq üçün deyil, oxumaq üçün deyil. Əlinizdəki, hə, bir də deyəcəm. Başda Niyamədi müəllim, siz olmaqla çox sağ olun. Var olasınız. Doğrudan da bizim üçün şərəfdir. Sizinlə bərabər olmaq, sizinlə eyni verilişdə olmaq. Gülyaz xanım, təşəkkürlər. Hər zaman belə qalın. Var olasınız. Qardaş, çox sağ ol. Var olasan, təşəkkürlər. Sizə də təşəkkürlər. Sizdən də çox Vüqar Əhmədə təşəkkürlər. Var olun ki, belə övlad böyütmüsünüz. Verilişimizin artıq sonudur. Burada əyləşən tamaşaçılara təşəkkürümüzü bildirirəm. Dəyərli musiqiçilərimizə təşəkkürümüzü bildirirəm. Artıq verilişimizin sonudur. Sağollaşmağın vaxtıdır. Mən sizinlə sağollaşıram. Siz isə kanalı dəyişməyin. Çünki sonda Zamir Məmmədov gənc ifaçıdır, amma maşallah çalışır öz üzərində. Sazda gözəl bir ifa edəcək. Bugünlük isə bu qədər. Gələn həftə eyni saatda və eyni məkanda görüşərik. Verilişinin izləyicilərinə xüsusi olaraq müraciət edən ilk 10 nəfərə mirvari suyu əməliyyatı 500 manat olacaq. Bu fürsətdən yararlanmaq üçün tələsin. Bütün şəhid ailə üzvlərinə bizim tərəfimizdən göstərilən müalicələr və müayinələr 150 endirimindir. Ayda bir dəfə mən şəxsən müraciət edən bir şəhid ailə üzvünü müayinəsini və müalicəsini öz üzərimə götürürəm. Al
Almanya ve Avrupa pazarlarında elit təbəqənin istifadə elədiyi, dünyada yalnız bir ünvanda, Almanya'da istehsal olunan Monza yağları 4 ildən artıqdır ki, Azərbaycan pazarında da öz liderliyini qorumaqdadır. Bu uğurun başlıca səbəblərindən biri Monza'da hər bir avtomobilə uyğun mühərrik və sürətlər qutusu yağlarının çeşidlərlə zəngin olmasıdır. Eyni zamanda yüksək peşəkarlığa sahib əməkdaşların hər gün bir araya gəlib kiçik seminarlar keçirməsi və müştərilərdən gələn sifarişlərin vaxtlı-vaxtında çatdırılması da uğurumuzun əsasını təşkil edir. Bol çeşidlərin olması hər bir azərbaycanlı alıcının öz avtomobilinə uyğun yağ növünü seçməsinə kömək edir. Siz də öz avtomobilinizə istehsalçı zavodun tələb etdiyi yağ axtarırsınızsa, artıq düzgün ünvandasınız. Hər an sizin xidmətinizə dayanır. Avtomobiliniz üçün əsl Alman keyfiyyətli və Almanya istehsallı Monza yağlarını seçin.